Son zamanlar bəziləri sosial şəbəkələrdən istifadə edərək narkotik vasitələrin satışı ilə məşğul olan şəxslərə rast gəlirik. Hətta məsələ ilə bağlı Daxili İşlər Nazirliyi əhaliyə müraciət edərək bu kimi şəxslərlə əlaqədə olmamağa və bu hallardan xəbərsiz olsa belə narkotik vasitələrin daşınması zamanı məsuliyyətə cəlb edilə biləcəyi ilə bağlı məlumat vermişdi. Gənclərdən narkotik vasitələrə həvəs isə bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən də təbliğ edilir. Bəs görəsən bu kimi narkotik vasitələrin təbliği videoları çəkən şəxsləri nə gözləyir? Bunun hüquqi məsuliyyəti varmı? Təşəkkür edirəm. Bu bizim üçün olduqca aktual məsələdir, aktual mövzudur. Bugün daxili işlər orqanları narkotik vasitələrin qanunsuz dövrəsinin bütün forma və metodlarına, cinayətkarlığın bütün forma və metodlarına qarşı ciddi mübarizə aparır. Qaldı ki, sosial şəbəkələrdə bu günlər hansısa formada narkotik vasitələrin qanunsuz dövriyyəsi və onun təbliğ olunması ilə bağlı bir sıra ayrı-ayrı faktlar var və fikir verirsinizsə, bu faktlar son bir neçə ayda intensivləşib və bu da təsadüfi deyil, gözləniləndir. Çünki bununla bağlı Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin də xidmət aparan, eləcə də Daxili İşlər Nazirliyinin müvafiq baş idarəsi var ki, narkotiklərə qarşı mübarizə idarəsi, regional şöbə və bölmələri var və Respublikamızın bütün polis orqanlarında narkotiklərin qanunsuz dövriyyəsinə qarşı kompleks əməliyyat axtarış tədbirləri çox dərinləşdirilmiş və miqyası genişləndirilmiş formada davam edir. Və bu məlumatları yayan adamlar müxtəlif sosial şəbəkə segmentlərində, xüsusilə fake newslar, eləcə də ayrı-ayrı sosial şəbəkə səhifələri var ki, xaricdən idarə olunur və onlar müxtəlif Azərbaycanda müxtəlif şəxslərlə yazışmalar apararaq həmin şəxslərə qayğısına qalıram dırnaq arasında və ona insanpərvərliyi nümunəsi göstərməklə, onun çətinliklərini hansısa formada ona köməkdarlıq edilməsi ilə bağlı müxtəlif təkliflər edirlər və bu münasibətlər başlayır sıxlaşmağa. Və bu adamlar özü də bilmədən həmin o cinayətkar qrupun şəbəkələrin əlinə düşürlər. Və hansısa bir ünvanda, haradasa, hansısa bir çanta varsa, bu çantanı bu ünvandan götür, digər ünvana çatdır. Və bilmədiyim, aldanıldığım belə hallar var. Və bəzən sosial şəbəkə üzvləri belə qrupların təsir altına düşməklə həmin narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan şəxslərin aliyyətinə çevrilirlər. Xüsusilə sosial şəbəkə istifadəçiləri bilsinlər ki, metamfetamin, şüşə və patı narkotik vasitələrinin insan həyatına təsirinin az olması, aludəçilik yaratmaması ilə bağlı sosial şəbəkə segmentlərində informasiyalar yayırlar. Ancaq bunu bilsin ki, hər bir vətəndaş, hər bir cəmiyyətimizin hər bir üzvü, ailələrimiz bilsinlər ki, bu narkotik vasitənin çeşidindən, onun mahiyyətindən, onun rəngindən, tərkibindən asılı olmayaraq hər bir narkotik vasitə asıllıq yaradır. Birinci, ikinci artıq narkotik vasitə qəbul edildikdən sonra həmin adam o narkotik vasitənin təsiri altına düşür. Gəlir, sizdə nəyəsə korupkada, bizdə yeşil-yeşil gəlir. Bu dəfə də əmin misal, nəyəsəsi var, yeşil gəlir. Üstümə nəşə attı şəridi. Nəşəni çəkdim, xumar apardı. Sonda biz də vətəndaşlara bildirmək istərdik ki, bu cür narkotik vasitələrin təbliği videoları çəkdikləri zaman unutmasınlar ki, bu cəmiyyətə psixoloji ziyan vurur və bu zaman hüquqi məsuliyyət yaranır. Unutmayın, narkotik insanı cəmiyyətdən uzaq salır və öldürür. Gəlin narkotiklərlə mübarizədə dövlətimizə dəstək olaq.